Və elə bugün gün orta saatlarında Gəncədə sərnişin avtobusu yoldan çıxaraq aşıb. Xəndəyə yuvarlanan ictimai nəqliyyat vasitəsində olanlar arasında ölən yoxdur, amma xəsarət alanlar var. Qəza Gəncənin Əşrəf Yusifzadə küçəsində, Xanbağının ətrafında baş verib. Tikinti aparılması üçün uzun müddətdir qazılaraq, ətrafı hazırlanan əraziyə avtobus aşıb. İçərisində sərnişin olan bir nömrəli avtobusun xəndəyə yuvarlanması anidən baş verib. Getdiyimiz yerdə elə dayanmaq istədi, dayana bilmədi. Elə yazıqlı səs orayla bir oldu. Ay Allah, nə oldu, nə oldu, nə oldu, elə heç nə bilinmədi. Elə getdiyi arxa-arxaya saxlaya bilmədi. İşte bir de gördük ki uçurumun dibindeyik. Uçurum açdı. Hadisə yerinə xilas edicilər və təcili tibbi yardım briqadaları cəlb edilib. Avtobusda olan sərnişinlərdən 6-sına yerində yardım göstərilib. Xəsarətləri bir qədər ağır olan 9 nəfər isə xəstəxanalara çatdırılıblar. Onlardan 2 nəfər Abbas Səhət adına xəstəxanaya, 1 nəfər Uşaq xəstəxanasına, 6 nəfər isə Zülfüqar Məmmədov adına xəstəxanaya daxil olub. Yaralılarda əsasən əznik və sıyrıq xəsarətlər olub. 14-30 radələrində avtokazə ilə xəstəxanamıza 6 nəfər xəstə müraciət etmişdi. Onlar müxtəlif yaş qruplarında, uşaq və orta yaş qrupunda insanlardı. İlk yardım göstərildi. Həyat üçün təhlükəli bir heç bir şey yoxdu. Və xəstələr evə yazıldılar. İlkin məlumata görə hadisəyə səbəb sərnişin avtobusunun əyləc sistemində yaranan nasazlıq olub. Hazırda Gəncə Şəhər Birləşmiş Xəstəxanasının nəzdində olan tibb müəssisələrində 5 nəfərin müalicəsi davam etdirilir. Onların vəziyyəti stabildir. Hadisənin baş vermə səbəbləri araşdırılır.